Bugün Tovuz hadisələri ilə bağlı həbs olunan şəxslərin valideynləri Amerika səfirliyi qarşısında aksiya keçiriblər. Onlar övladlarının günahsız olduğunu və 50 gündür ki, acılı aksiyası etdiyini iddia edirlər. Qeyd edək ki, aksiya edən valideynlər polis əməkdaşları tərəfindən xidmətə avtomobillərlə ərazidən uzaqlaşdırılıb. Daha ətraflı video reportajda. Biz balalarımızı azaltdıq deyirik. Səfirliyə ona görə gəlmişik ki, balalarımızı azaltdıq. Bizim balalarımızı açdılar. Ne meseledir hanım? Hanım bir dakika zahmet olmasa ne meseledir? Bugün sizin əlavə gələnlər də var. Onları da tutub aparıblar. Hansı polis şöbəsinə aparıblarsa bilmirəm. Səfirliyə hansı məsələyə görə gəlmisiniz? Uşaqlarımızın 11 nəfər uşağın azadlığına görə onları azadlığa buraxsınlar. Azadlıq versinlər. 11 nəfər uşağa 50 gün darcılıq edirlər. Hara gedir? Qoy ola çox mənim balama. Gedir. Bu əsiyyətlər o erməni ilə əmsər. Getmiş də bötmüşəm ocağımı. Nə bilim, hamı bütün anaları tutub. Elmi kurmama, elmi kurmama. Koymurlar ki derdimizi deyik, sözümüzü deyik. Zorla bizi zorla. Şaklarımızın nedir günahı? Azaltık seni, biz balalarımızı açmalıdır. Kime niye derdimizi? Niye tabii? Polis bölmesine aparırsınız. Neçenci polis bölmesine aparırsınız. Yok. Yok. Esmira Məmmədov, Yaqut Məmmədov, Məlahət Quluzadə, ondan sonra Nəcibə İsmailova, bütün anaları yığıb aparıblar hamısını. Amerika səfirliyinin qarşısına gəlmə məqsədiniz nə idi? Sən niyə çəkirsən? Gəlmə məqsədiniz nə idi? Nəyə görə gəlmişsiniz? Allah hara Avaz. Qeyd edək ki, Kanal 13 səsləndirilən fikirlərə görə məsuliyyət daşımır.